Bugün ali təhsil müəssisələrinin magistraturalarına qəbul imtahanının birinci cəhdi baş tutur. İmtahanda iştirak etmək üçün rekord sayda 22.780 bakalavr ərizə verib. Bu barədə məlumatı Dövlət İmtahan Mərkəzi yayıb. Qeydiyyatdan keçənlərdən 20.790 nəfəri Azərbaycan bölməsi, 1990 nəfəri isə Rus bölməsi üzrə imtahan verəcək. Bakalavrlardan 15.391-i cari ilin, 7.389-u isə əvvəlki illərin məzunlarıdır. İştirakçılar arasında 47 nəfər xarici ölkə vətəndaşı da var. Hal-hazırda biz Bakı Dövlət Universitetinin 3-cü korpusunda imtahan götürürük. Nəzərdə tutulmuşdur ki, bugün 300 bakalavr bizdə magistratura imtahanlarına imtahan verməli idi və 2 nəfərimiz iştirak etmir. Təylimata uyğun olaraq 10:45-ə qədər buraxılış rejimini başa çatdırdıq. Heç bir gecikmə olmadı və hələ ki sakitçilikdir. Heç bir kənar əşyalar çıxmır uşaqların üzərindən.